İkinci Bakı Shopping Festivalı çərçivəsində turistlərə maraqlı yeniliklər təklif olunur. Məsələn, ticarət bayramı ərzində Bakıya üz tutan xarici qonaqlar 3 və 7 günlük tur paketlərdən yararlanmaq imkanı əldə edirlər. Bununla yanaşı Azərbaycan Hava Yolları ölkəmizə gələn qonaqlar üçün xüsusi güzəştlər tətbiq edir. Əsas yeniliklərdən biri festivaldan ölkələrinə qayıdan turistlərə ödənişsiz baqaj xidmətinin təklif olunmasıdır. Turistlər əlavə bir ədəd ödənişsiz baqaj xidmətindən yararlana bilərlər. Onu da vurğulamaq lazımdır ki, belə aksiyalar yalnız Azərbaycan hava yolları ilə deyil, Azərbaycana, yəni Bakıya uçan xarici hava yolları da qoşulub və dəstəyini göstərir. Ümumiyyətlə, bütün dünyada belə festivallarda hava yolları olduqca böyük dəstək verir. Çünki hava yolları marağında daha çox uçuşları həyata keçirsin və əvəzində də əlbəttə ki, güzəştlər, əlavə baqaj və yaxud əlavə kiloqramlar, ödənişsiz kiloqramlar kimi aksiyalar həyata keçirilir. Müşahidələr göstərir ki, shopping festivalları ərəfəsində Bakıya üz tutan turistlər arasında əsasən Rusiyadan olmaqla MDB ölkələrinin vətəndaşları üstünlük təşkil edir. Ölkəyə daha çox turistin cəlb olunması isə Azərbaycanın mədəniyyəti, incəsənəti, tarixi və mətbəxinin təbliği baxımından müsbət addımdır. Turistlərin marağı çox yaxşıdır. Onlar nəinki deməli Azərbaycanda deməli istirahət edirlər. Onlar Azərbaycanı gəzirlər, onun tarixi abidələri ilə, tarixi ilə, incəsənəti ilə, mədəniyyəti ilə yaxından tanış olurlar, insanları ilə tanış olurlar. Bundan əlavə ucuz qiymətə mallar alırlar. Mal dövriyyəsi bildiyiniz kimi daha da çox inkişaf edir. 500 mağaza shopping festivalında iştirak edir hal-hazırda. Və onlar burada nəinki deməli istirahət edirlər, həm də alış-veriş edirlər. Shopping festivalları vasitəsilə Azərbaycanın yerli məhsulları da xarici vətəndaşlara təqdim olunur. Bu isə gələcəkdə ölkəmizə xarici investorların cəlb olunmasında mühüm rol oynaya bilər. Xeyli Əziz, Elman Nəbiyev, CBC.